Respublikasının Mədəniyyət Nazirliyinin Evim Yeni İş Yerim layihəsini Aşıqpəri Məclisi Ozan Sənətinin Təbliği İctimai Birliği ilə ürəkdən dəstəkləyir. Aşıqpəri Məclisi 1984-cü ildən bu günə qədər öz fəaliyyətini uğurla davam etdirir. Təkcə 2019-cu ildə 5 konsert proqramı ilə tamaşaçıların görüşünə gəldi Aşıqpəri Məclisi. Bir-birindən maraqlı layihələr həyata keçirdi. Bildiyiniz kimi, Aşıqpəri Məclisi hər ay Aşıqpəri İnciləri verilişi adı ilə oxucuların görüşünə gəlir. Lakin, hazırda dünyanı bürüyən yoluxucu xəstəlik səbəbindən Aşıqpəri Məclisi sizlərlə sosial şəbəkələr üzərindən görüşlər təşkil edir və yaradıcılığını evdə uğurla davam etdirir. Aşıqpəri Məclisi gündə bir neçə dəfə aşıqlarımız, şairələrimiz canlı yayıma qoşulur, tamaşaçılara öz yaradıcılıqlarını canlı yayın vasitəsilə göstərirlər. Azərbaycanımız